Verilənlərdən hansı nöqtələrin yerinə yazılsa, mətnin ideyası olar. Cizgi filmdən belə ideya çıxarmaq mümkündür ki, cizgi filmdə nədən danışılır? Bir uşaqdan, hansı ki bu uşaq ilk vaxtlarda şəhərdə yaşayır və bütün gün evdə olur. Valideynləri onun bütün hərəkətlərinə nəzarət edirlər. Amma o kəndə köçdükdən sonra, deməli, özünə bir çox məşğuliyyətlər tapır. Əvvəllər zəif olan uşaq burada bütün gün hərəkətdə olur və get-gedə möhkəmlənir, sağlam olur. Yəni, kəndə köçdükdən sonra artıq bəzi şeylərə özü qərar verdiyi üçün, kənddə çölə çıxdığı üçün, həyatla üzləşdiyi üçün daha da güclənir, daha sağlamlaşır. Deməli, buradan nə nəticə çıxardırıq? Uşaqların seçim etməyinə imkan vermək lazımdır. Yəni, onların həmişə evdə qalıb, bütün qərarları valideynlərin tərəfindən verilməsi onlar üçün yaxşı deyil. D variantı doğru cavabdır. Hansı bənddəki fikir babasının gəlməsindən sonra baş verən hadisələrdən biri kimi göstərilə bilməz? A variantında yazıb ki, uşaq kəndə yollanır. Bu, baba gələndən sonra baş verir, düzdür? Çünki deyir ki, şəhərə gələn babası qaydanda uşağı özü ilə kəndə aparır. Uşaq tez-tez xəstələnir. Bu, bizim mətnə görə baba gələndən sonra baş verən hadisə deyil. Çünki tam tərsinə sağlam olur uşaq get-gedə. Biz artıq cavabı tapdıq. Digər variantlara da baxaq. Uşaq yeni məşğuliyyətlər tapır. Bəli, doğrudur. Bu mətndə deyir ki, o dəyişir, özünə bir çox məşğuliyyətlər tapır. Günləri maraqlı keçir, bu da doğrudur. Deyir ki, uşaq burada hərəkətdə olur, günləri maraqlı keçir, məşğuliyyətlər tapır və s. Deməli, uyğun olmayan sadəcə B variantı, tez-tez xəstələnir variantıdır. Qırmızı hərflərlə verilmiş söz verilənlərdən hansı ilə əvəzlənsə, cümlənin mənası dəyişməz. Qırmızı hərflərlə gedir sözü verib. Uşaq babası ilə yaylağa gedir. Aparaq yerinə qoyaq. Uşaq babası ilə yaylağa yollanır, yaylağa baxır, yaylağa qayıdır, yaylağa soruşur. Baxır və soruşur məntiqi olaraq doğru deyil, düzdür? Ya yollanır olar, ya qayıdır olar. Qayıdır nə vaxt olardı? Uşaq əvvəlcə kənddə, yaylıqda yaşayıb, sonra şəhərə köçüb, yenidən yaylağa qayıtsaydı normal olardı. Amma bizim mətndə belə bir məsələ haqqında danışılmır. Uşaq əvvəl şəhərdə yaşayır, sonra isə yaylağa köçür. Yəni, gedir sözünün yerinə yollanır sözünü, ona görə də istifadə edə bilərik. A variantı doğru cavabdır. Neçənci abzasda filmin müddəti haqqında məlumat verilmişdir? Birinci abzasın son cümləsində yazılıb. Cizgi film qısadır, cəmi 10 dəqiqə davam edir. 10 dəqiqə. Hansı abzasdadır bu informasiya? İlk abzasda, birinci abzasda. A variantı doğru cavabdır. Hansı fikir uşağa aid deyil? A variantı, valideynləri onu qorumağa çalışırlar. Bəli, bu aiddir. Deyir ki, valideynləri onu çox sevdiyi üçün bütün hərəkətlərinə nəzarət edir. Boş vaxtlarını evdə keçirir, bəli. O şəhərdə yaşayır, boş vaxtlarını evdə keçirir. Evdəki vaxtlarını çox mənalı keçirir. Bu haqda mətndə heç bir məlumat verilməyib. Yazıb ki, uşaq evdə sıxılır, maraqlı üçün tapa bilmir. Yəni, tam tərsi, mənasız keçirdi. C cavabımızdır bizim artıq, aydın oldu. Deyəli baxaq, yeni yerlərlə tanış olur. Bəli, mətnin sonunda uşaq yaylağa gedir, yəni yeni yerlərlə tanış olmuş olur. Aid olmayan sadəcə C variantı oldu. Hansı cümlədə sifətin yazılışında səhv və yol verilmişdir? A variantı. Günün açıq sarı çiçəkləri Aysunun xoşuna gəlirdi. Açıq sarı defislə yazılmalıdır. Doğru yazılıb. Göyün üzünü bozumtul buludlar bürümüşdü. Bozumtul. Doğru yazılıb. Çoban quzuları otarmaq üçün yamyaşıl otlar olan düzənliyə aparırdı. Yamyaşıl. Doğru yazılıb. Toğrul daha maraqlı kitab oxumaq istəyirdi. Daha maraqlı defislə yox, ayrı yazılmalıydı. Səhv oldu D variantında. Nümunədə hansı fikir deyilməmişdir? Buludlardan yuxarı uçur durna qatarı. Köçəridir durnalar. Qızan zaman havalar, onlar çıxır səfərə, soyuq, sərin ellərə. A variantında yazıb ki, durnalar yüksəkdə uça bilir. Bəli, çünki deyir ki, buludlardan yuxarı uçur. C-yə baxaq, durnalar köçəri quşlardır. Bəli, çünki yazıb ki, köçəridir durnalar. D-yə baxaq, durnalar başqa yerlərə uçurlar. Bəli, onlar səfərə çıxır, başqa soyuq, sərin illərə uçurlar. B-də yazıb ki, isti havanı xoşlayırlar. Şeirdə tam tərsi yazılıb. Nə yazılıb? Deyir ki, havalar qısan zaman onlar soyuq yerlərə gedirlər, soyuq yerlərə səfər eləyirlər. Deməli, isti yox, soyuq həvəni sevirlər. Cavabımız oldu B variantında. Hansı cərgədə verilmiş hər iki sözdə nöqtələrin yerinə O hərfi yazmalıyıq? Şokolad, avtobus, kartof, pomidor, qoyun, motor, möcüzə, mükafat. O, A uyğun gəlmədi. A, O uyğun gəlmədi. Ö, A uyğun gəlmədi. O. Cavabımız oldu C variantında. Mətnə əsasən Çingiz xanın məqsədini müəyyən edin. Mətni oxuyaq. Çingiz xan qüdrətli Monqol hökmdarı olmuşdur. 13 yaşında öz tayfasının rəhbəri seçilmiş, qələbələr qazanıb qonşu tayfaları birləşdirmişdir. Sonra torpaqlarını genişləndirmək üçün güclü qoşunla səfərə çıxmış, bir çox əraziləri zəbt etmişdir. Məqsədi nədir?
torpaqlarını genişləndirmək. Hamısını niyə eləyir? Torpaqlarını genişləndirmək üçün. Ədaləti yaymaq, torpaqlarını xilas etmək ya da intiqam almaqdan söhbət getmir. Yeni torpaqlar tutmaqdan söhbət gedir. D variantı doğru cavabdır. Nümunədə altından xətt çəkilmiş sözlər ismin hansı halındadır? Yağış yağışır, haşır, sanki nağıl danışır. Bir-birinə toxunan yarpaqlar pıçıldaşır. Yağış və yarpaqlar sözünün altından xətt çəkilib. Görürük ki, hər ikisi sözün kökündən ibarətdir. Düzdür, şəkilçi yoxdur. Yağış, yağır. Yağır nə? Yağış. Pıçıldaşır nə? Yarpaqlar. Hansı haldadılar? Adlı haldadılar. A variantı doğru cavabdır. Mətnin hansı cümləsində bitişdirici samitdən istifadə olunmuşdur? Həyətdə rəngbərəng güllər açılmışdı. Burada yoxdur. Onların qoxusu hər yana yayılmışdı. Qoxu sözün kökü, U mənsubiyyət şəkilçisi, S nədir burada? Bitişdirici samitdir. İkinci cümlədə biz artıq tapdıq. Ana qızıl gül dərib güldana qoydu. Burada da yoxdur. İndi evdə də xoş ətir duyulur. Burada da yoxdur. Cavabımız olacaq B variantında. Hansı cümlədə fərqli yazılan sözün yazılışında səhv yoxdur? 1 dəqiqə 60 saniyədən ibarətdir. Saniyə 1 ilə yazılmalıdır. Riyaziyyat dərsini çox sevirəm. 2 ilə yazılmalıdır. Nənəmə hədiyyə almağa gedirəm. Hədiyyə sözü doğru yazılıb. Cavabı tapdıq. Xalqımız bir çox şəxsiyyətlər 2 ilə yazılmalıdır, yetişdirmişdir. Cavab olacaq C variantında. Tərlan hansı cümlənindəsə həmin cümlə onun lovğa biri olduğunu göstərər. Lovğa nə deməkdir dostlar? Özündən razı, özünü hamıdan üstün görən. A variantında yazıb ki, çiçəklərə yaxşı qulluq etməliyik ki, qurumasın. Burada heç bir özündən razılıq əlaməti yoxdur. C-yə baxaq. Dostum, yaza bilmədiyim sualı mənə izah edərsənmi? Burada da özündən razılıq əlaməti yoxdur. Tam tərsi öz yoldaşından kömək istəyir. Kitabı məktəbdə qoyduğum üçün dərsi oxuya bilməmişəm. Burada da heç bir lovğalıq əlaməti görmürük. Mən saitləri və samitləri sizin hamınızdan daha yaxşı bilirəm. Burada hamıdan daha yaxşı olduğunu iddia edir. Yəni özündən çox razıdır, lovğadır. Cavabımız olacaq ona görə də B variantında. Verilmiş sözləri bir araya gətirib cümlə qursaq, hansı söz sonuncu olar? Necə bir cümlə qura bilərik dostlar? Şuşa Azərbaycanın ən gözəl şəhərlərindən biridir. Belə bir cümlə qurmaq mümkündür, düzdür? Şuşa Azərbaycanın ən gözəl şəhərlərindən biridir. Sonuncu sözümüz oldu, biridir. A variantı doğru cavabdır. Nümunənin neçənci misrasında adi dərəcədə olan sifət işlənmişdir. Göy üzündə dəstə-dəstə ağ buludlar süzüb gedir. Elə bil ki, sular üstlə qu quşları üzüb gedir. Ağ rəng bildirir, sifətdir və adi dərəcədədir. Neçənci misrada oldu? İkinci misrada. B variantı doğru cavabdır. Sözə hansı şəkilçi artırıldıqda bitişdirici samit lazım gələr? Sözümüz qəsəbə sözüdür. Dostlar, qəsəbədə, qəsəbələr, qəsəbədən bunların hər üçündə şəkilçi samitlə başladığı üçün bizim heç bir bitişdirici samitə ehtiyacımız yoxdur. Qəsəbəin əlavə eləmək üçün qəsəbənin deməliyik. Nə ehtiyacımız olacaq bitişdirici samit kimi? Cavabımız ona görə də C variantındadır. Mətndə hansı suala cavab tapmaq mümkün deyil? Mətni oxuyaq. Əşrəf əmi istəyirdi ki, həyətdə kölgə salmaq üçün bir ağac əksin. O ağacları yaxşı tanıyan qardaşı ilə məsləhətləşdi. Qardaşı ona söyüd ağac əkməyə məsləhət gördü. Söyüdün meyvəsi olmadığı üçün Əşrəf əmi razı olmadı. Əşrəf əminin məqsədi nə idi? Nə istəyirdi Əşrəf əmi? Həyətdə ağac əkmək. Bu sualın cavabı var. Əşrəf əmi niyə söyüd əkməyə qərar verdi? Çünki meyvəsi yoxdur. Əşrəf əmi hansı ağac əkməli oldu? Sonda qərar nə verdi dostlar? Bununla bağlı heç bir məlumat yoxdur. Biz artıq cavabı tapdıq. Əşrəf əmi niyə qardaşının fikrini soruşur? Çünki qardaşı ağacları yaxşı tanıyır. Bu sualın da cavabı var. Cavabı olmayan sadəcə C variantı oldu. Hansı cümlədə boşluğa çıxışlıq hal şəkilçisi artırılmalıdır? Çıxışlıq hal şəkilçisi dan, dəndir. Doğrudurmu? Vüsalə sildiyi qabları səliqə ilə yığdı. Təsirli oldu. Bağımızda çoxlu meyvə ağacı var. Yerlik hal. Sahildə oturub dənizin dalğalarına baxırdım. Yerlik hal. Pəncərədən həyata baxanda dostumu gördüm. Tapdıq. Cavabımız oldu D variantında. Cədvəldəki səhvləri tapın. Səhvləri axtarırıq. Acıtəhər azaltma dərəcəsindədir. Bəli. Ən yaxşı isə azaltma yox, çoxaltmadadır. Bu səhvdir. Tərtəmiz çoxaltmadır. Adi deyil. Səliqəli adidir. Bəli. Uzunsov çoxaltma deyil, azaltmadır. Sapsarı çoxaltmadır. Bu doğrudur. Səhvlər hansı oldu? 2, 3 və 5. A variantı doğru cavabdır. Cümlə hansılarla tamamlansa, frazeoloji birləşmə yaranar.
Bütün günü işlədiyi üçün çox yorulmuşdu həqiqi mənadadır dostlar. Həqiqətən də yorulur. Əldən düşmək frazeoloji birləşmədir. Çünki əldən həqiqətən düşə bilməz də məcazi mənadadır. Taqəti kəsilmək də həmçinin. Bu da məcazi mənadadır. Frazeoloji birləşmədir. Hansılar oldu frazeoloji birləşmələr? 2 və 3. D variantı doğru cavabdır.